Yay turizm mövsümü ərəfəsində Cənub bölgəsində istirahət məkanları, otellər ən azı 80% turistlə dolu olursa, qalan fəsillərdə, xüsusilə qışda bu 20% ötmür. Halbuki bölgənin qış turizm potensialından istifadə edib turistlərin sayını dəfələrlə artırmaq olar. Bəs Cənub bölgəsində bununla bağlı hansı imkanlar var? Turizm obyektləri bunda nə dərəcədə maraqlıdır? Bu haqda əməkdaşlarımızın araşdırmasından biləcəyik. Cənub bölgəsi dəniz sahilində yerləşdiyi kimi, həm də meşə və dağlıq ərazilərlə əhatələnib. Qış fəslində dağlıq ərazilərə yağan qarın hündürlüyü bəzən 1 metri ötür. Bu da bölgədə qış turizmi üçün mövcud imkanların olduğundan xəbər verir. Elə bu məqsədlə gələn ildən hər bölgənin özünə məxsus şəraiti nəzərə alınmaqla turizm rekreasiya zonalarının yaradılması nəzərdə tutulub. Dağ və dağətəyi ərazilərdə qış turizmi üçün, yəni münbit şəraiti olan ərazilərdə müvafiq infrastrukturların inşası, eyni zamanda əyləncələrin təşkili, qış turizmlə bağlı turların təşkili nəzərdə tutulmuşdur. Zona üzrə hansı istirahət növlərinin yaradılmasına gəlincə isə Lerik, Yardımlı və Lənkəran rayonları perspektivli ərazilər hesab olunur. Mövcud potensialımız ovçuluq turizm növünün geniş yayılmasıdır. Qarın ərimə müddətinin, yəni may ayına qədər uzanması, ümumiyyətlə bu regionda xizəkçiliyin də, müxtəlif kanat yollarının çəkilməsi də öz töhfəsini verə bilər qış turizminə. Bu isə təbii ki, işə kompleks yanaşma tələb edir. Çünki əyləncə mərkəzlərinin yaradılması və atraksiyonların quraşdırılması hələ hər şeyin hazır olduğu anlamına gəlmir. Çünki bölgədə nəinki qış, ümumilikdə turizm sektoru üçün çətinliklər yaradan bəzi məqamlar var. Turistlərin geniş turizm potensialı olan Lerikə tez-tez gəlmələrinin qarşısını alan əsas səbəb isə gördüyünüz kimi yol infrastrukturudur. Getdiyiniz yerdə tez-tez, bax, normal yoldur, amma bir neçə addımdan sonra bu cür keçilməz yollarla qarşılaşırsınız. Bu da həm gələn turistlərin narahatlığına səbəb olur, həm də avtomobillərin tez-tez sıradan çıxmasına. Qış fəslində qarlı buzlu havalarda bu məsələ daha qabarıq şəkildə özünü büruzə verir və yaradılmalı olan infrastrukturun ən mühüm tərkib hissələrindən biri hesab olunur. Biz qış turizmi ilə bağlı bölgənin təbii şəraitini, imkanlarını öyrəndik. Bəs görəsən otellər, turizm obyektləri buna hazırdırlarmı? Bu haqda əməkdaşımız Pərvanə Əliyeva danışacaq. Bir tərəfi dəniz, bir tərəfi Talış dağları, bir tərəfi də meşələrlə əhatələnmiş Lənkərana yay aylarında turistlər saysız hesabsız çox gəlir. Amma çox təəssüf ki, belə qarlı, şaxtalı qış aylarında bunu demək mümkün deyil. Görəsən sözü gedən turizm obyektləri Lənkərana turistləri cəlb etmək üçün hansı güzəştli şərtləri irəli sürürlər və qiymətlərdə endirirlər ediblərmi? Bunu sizinlə bir yerdə həmin turizm obyektlərinin birindən öyrənməyə çalışacağıq. Qış aylarında qiymətləri aşağı salmışıq, 15-20% hər otelin qiymətləri aşağı salınıb, turistlər onunla cəlb eləyirik. Turistlər sırf quş yeməkləri üçün, isti yeməklər üçün, qazan yeməkləri üçün gəlirlər. Araşdırmamızın sonunda belə qənaətə gəlmək olar ki, həm bu sahəyə diqqət və qayğı göstərən dövlət, həm də turizm obyektləri qış turizminin bölgədə inkişaf etməsində maraqlıdır. Hazırda Lənkəranda 2, Astarada 3, Yardımlıda 2 əlavə otel tikilir. Bu da bölgənin əlavə turist axınına daha çox ehtiyac duyduğundan xəbər verir. Qalır mövcud imkandan yararlanıb bu şəraiti yaratmaq. Məhəmməd Rzayev, Vüsal Yaqubov, Lənkəran.